Hoş gördük. Hər vaxtınız xeyir olsun. Mədəniyyət kanalının hörmətli sadiq tamaşaçıları və bizim evimizin qonaqları. Biz yenidən evimizdəyik. Ev söhbət eləmək üçün ən rahat məkandır. Evimizdə toplaşıb yenə söhbət eləyəcəyik. Sözümüzün, söhbətimizin mövzusu da olacaq. Və mənimlə bərabər evimizdə, mətbəx bölməmizdə futblogerimiz olacaq. Odur ki, mən istəyirəm futblogerimizi dəvət eləyim. Artıq studiyamızda, bizim evimizdədir. Vəfa Babayeva mənimlə bərabər olacaq mətbəxtə. Vəfa xanım, xoş gəlmisiniz. Çox sağ ol. Ekran qarşısında əyləşən tamaşaçıları salamlayıram. Bugün biz mətbəxtə çox maraqlı bir desert hazırlayırıq. Çərəzli, şokoladlı xurmalar hazırlayacaq. Xurmamız var burada, şokoladımız var. Bəli, burada xurmalar var, şokoladlar, çərəzlər. Onlar üzərində qarışıq çərəzlərdir burada. O zövqə görədir, kim necə istəyir, hansı çərəzlərdir. Bu nədir, Vəfa xanım? Bu ağ damla şokoladlardır, burada qara damla şokoladlardır. Əsas bizdə xurma yəni? Bəli, ilk öncə xurmaların içliyi çıxardılır. Sonra da o bəzədilir. Sonra onun içərisini zövqə görə kim nə istəyir, hansı çərəzdən istifadə etmək istəyirsə. Bu bizim desertimiz olacaq. Ağız dadına uyğun eləyir ki, zövqə necədir. Daha nə hazırlayacaq bu yemək? Bundan başqa biz bugün bilinçik salatı hazırlayırıq. Bilinçik salatı. Çox kreativ bir salatdır. İki dəfə deşidirəm. Ümid varam ki, hamının xoşuna gələcək. Demək, orada nə olacaq ərzaqlarımız? Bilinçik salatında da hazır bilinçik yarpaqlarıdır. Bəli, var, ərzaqlarımız var. Soyducudadır, yoxsa burada çıxarır. Hazırda onda çıxarın istəyirsiniz, ərzaqları çıxarın. Biz bugün həm yemək hazırlayacaq, həm süfrəmizə, qonaqlarımıza yemək təqdim olunacaq, amma qonaqlarımız da artıq studiyamıza yaxınlaşırlar, evimizə yaxınlaşırlar, onları qarşılamağa gedəcəyəm. Bilinçik salatına nə qatılacaq? Tək-tək yarpaqların hamısının arası mayonez çəkilir. Üzərinə sürtkəsdən keçilmiş yer köküdür, yumurtadır, toyuqdur. Ən axırda üzərinə Holland peyniri ilə servis edirik. Bilinçikları sadəcə biz... Bəli, tort formasında düzəldirik, sonra hissə-hissə kəsirik. Toyuqun döşətidir, səhv edirəm. Bəli, toyuq filesidir, yumurtadır, qaynadılmış kök. Üzərinə qoz da səpmək olar. Biz bunu mərhələ-mərhələ hazırladıqca tamaşaçılarımıza da nümayiş etdirəcək ki, yəni aydın olsun hansı formada, hansı şəkildə olacaq. İşiniz avanda olsun, Vəfa xanım. Biz çayımızı da qoymuşuq, artıq çayımız dəmlənib, isti, çaynikimiz isti, evimiz rahat, evimiz isti. Qonaqlarımızı qarşılamağa gedirəm. Xoş gəlmişsiniz. Nə gözəl qonaqlarımız var bugün evimizdə. Xoş gəlmişsiniz, çox sağ olun, Əziz xanım. Şadam, sizi görməyə xoş gəlmişsiniz, gəlin. Günarə xanım, xoş gəlmişsiniz. Sevinç xanım, nə gözəl. Əyləşin, ürəyiniz harada istəyir, evimizdə hər yer rahatdır. Buyurun, əyləşin orada. Sizi yuxarı başa. Çox sağ olun, təşəkkür edəm. Evimizdə toplaşıb yenə söhbət edəcəyik. Xoş gəlmişsiniz. Erkən evliliyi tək bizim problemimiz deyil, bu qlobal bir problemdir. Psixoloji sarsıntı, əgər yaşayırsa, o xanım nə dərəcədə cəmiyyətə gərəkli ola bilir, ailəsinə gərəkli ola bilir? Bir millətin ki, anası savadsızdır, o xalqın gözü kordur. Erkən yaşda ailə quran xanımlarımız ailədən belə bezir. 16 və onun altında bir yaşdadırsa, onu nikaha məcbur edən şəxs və şəxslərə fərq etmir. Bu valideyn də ola bilər, bu kənar bir adam da ola bilər. Cinayət məsuliyyəti müəyyənləşdi. Bugün bizim evimizdə, cəmiyyətimizdə problemə çevrilən bir mövzu ətrafında fikir mübadiləsi aparacaq. Əvvəl istəyirəm qonaqlarımızı təqdim edeyim. Psixolog Gülnarə İbişova, həkim terapevt Sevinç Ələsgərova, əməkdar artist Sevin müğənimiz Elzə xanım Seyid Cahan, futblogerimiz öz işi ilə məşğuldur və mətbəxtə hazırlanan desertimizlə salatımızı proqramımızın sonunda, verilişimizin sonunda təqdim edəcəyik. Bugün biz erkən nigahlardan danışacaq. Gəlin, həyatda belə deyək də, həyatda erkən iş görmək, erkən oyanmaq, hər hansı bir xəstəliyi erkən aşkar eləmək çox yaxşıdır. İşlərimizi erkən görüb bitirmək, amma erkən ailə qurmaq, erkən evlənmək, bunu sadəcə erkən evlilikləri biz 18 yaşından sonraki evlilikləri nəzərdə tutmuruq. 18 yaşına qədər qeyri-qanuni yeni yetmələrin, kiçik yaşlı qızlarımızın ərə verilməsi. Kimdən başlayaq? Bax, həkimimiz də var, psixologumuz da var. Əzə xanım, bəlkə ilk söz siz deyəsiniz bizə. Necə baxırsınız bu məsələyə? Belə gözəl mövzuya toxunduğunuz üçün sizi çox sevirik. Hər zaman
bizim çok sevimli televiziyamızda aparıcımız. Yani ki bugün de böyle güzel verilişin açılması doğrudan da ibret almamızı mariflendirici bir verilişdir. Ve elbette ki aile güzel bir şeydir ama Süleyman Peygamber'in hikmetli kelamlarında, meselelerinde de deyilir ki her şeyin öz vaxtı var göğler altında. Yani ki hatta bir doğulmağın öz vaxtı, ölməyin öz vaxtı, müharibənin öz vaxtı, sülhün öz vaxtı, gülməyin öz vaxtı, ağlamağın öz vaxtı, evlənməyin də öz vaxtı var. Son zamanlar sosial şəbəkələrdən də, efirlərdən də görürük ki, az yaşlı qızları özündən yaşca çox böyüklərə məcburi ərə verirlər. Bu əlbəttə ki, acınacaq olur. Kim verir onları məcburi? Yenə də ailədə olan atalardır, analardır, hətta bəzən qohum-əqraba göstərişi ilə, məsləhəti ilə. Nəfsləri özlərinə güc gəlir. Nəfsləri özlərinə güc gəlir. Bəlkə də bəzi atalar qorxurlar həyatdakı qız uşağı da onu saxlamaqdansa tez verim başımdan edim. Yəni ki, məsuliyyəti daşıya bilmir. Bəzi valideynlər də qorxularından bunu edirlər ki, tez qızı ərə verim, gözü açılmamış. O Böyük Dayaq filmində, Ulduz filmində deyilir, qız ki, şəkil çıxartdı, onu ver, tez ərə geçsin. Bu da ona görə, bu baxımdan da bəzi valideynlər bunu deyirlər. Amma elə qızlar var ki, valla, onlar oxuyurlar, işləyirlər, xarici ölkələrə gedirlər, onlar hər bir zaman milli ənənələrə sadiq qalırlar, yəni ki, ağılları özlərində, yəni ki, ismətləri üzlərində, yəni həm müasirdirlər, həm millidirlər, yəni ki, bu baxımdan. Amma əzizlərim, gəlin razılaşaq ki, biz bugün qanunsuz nikahda yaşayan erkən evliliklərdən danışırıq. Məsələn, bunlar 18 yaşına qədər olan yeni yetmə qızlarımızdırsa, psixoloji, mənəvi, fiziyoloji bu nə dərəcədə sarsıntı yaşadır, Sevinç xanım? 14 yaşında, 15 yaşında kiçik xanımlarımızı ərə vermək. Əlbəttə ki, çox negativ, mənfi yanaşırıq, tək mən yox, bütün təbabət erkən evliliyə. Erkən evlilik tək bizim problemimiz deyil, bu qlobal bir problemdir. Təəssüf ki, bu Asiya ölkələrində, müsəlman ölkələrində daha çox praktikada görünür və erkən evlilik, bildiyimiz kimi hər bir uşağın, hər bir gəncin arzuları var, gələcəklə bağlı ümidləri var. Erkən evlilik əlbəttə ki, bu gəncin daxilində olan potensialı tamamilə boğur və onun gələcək həyatına həm sağlamlıq tərəfdən, səhhəti tərəfdən, həm sosial inkişafı tərəfdən, həm maddi təminatı tərəfdən böyük bir zərbə vurur. Yəni, məhdudiyyət yaradır. Mən həkim kimi əlbəttə erkən evliliyin səhhətdə, sağlamlığa olan zərərlərindən danışmaq istəyirəm. İlk növbədə erkən evlilik nədir? 18 yaşından kiçik qızların, oğlanların evliliyidir. Nisbətdən baxdıqda qızlarda bu daha çoxdur. Birin 20-yə nisbətində qızlar daha çox evləndirilir, nəinki oğlanlar. Oğlanları daha çox sərbəst həyata hazırlayırlar. Qızları Eza xanım qeyd edən kimi haradasa ailəyə bağlamaq istəyirlər və inkişafını məhdudlaşdırmaq istəyirlər. Erkən evliliyə əlbəttə ki, cavan orqanizm, uşaq orqanizmi, yeni yetmə orqanizmi fiziyoloji olaraq hazır deyil. Çanaq orqanları inkişaf eləməyib, hormonal problemlər var, hormonlar inkişaf eləməyib. Erkən evlilik hamiləliklə nəticələnir. Hamiləliyə orqanizm hazır deyil, bədən hazır deyil. Və bizim ümumiyyətlə, statistikaya görə hər il təxminən 12 milyon qız uşağı 18 yaşdan erkən evlənir. Evləndirilir deyək. 12 milyon. 12 milyon və bu hər 3 saniyəyə bir qız uşağının evləndirilməsi deməkdir. Və bu bir qız uşağının gələcək həyatına olan bir bariyer deməkdir. Bu dünya üzrə olan bir rəqəmdir və əlbəttə ki, bizim də Azərbaycanın da payına dediyiniz kimi rural daha qıraq ərazilərdə bu daha çox rast gəlinir. Paytaxtda əlbəttə ki, bunlar daha... Yeri gəlmişkən, sus siqnalı daha çox bölgələrdəndir. Bizim elə bölgələrimiz var ki, orada qızlarımızı hətta bu artıq bir adətə çevirilib. Regionlarında daha çox erkən yaşda qızları ərə verməyə çalışırlar. Günarə xanım, baxın, çox vaxt deyirlər ki, ailələrlə işləmək çox çətindir. Çünki ailə alınmaz bir qaladır. Heç bir ailəyə diktə etmək olmur ki, sən qanunlarını dəyişməlisən. Yəni, qanunda belə nəzərdə tutulubsa, sən də bu cür hərəkət eləməlisin. Hər bir ailə bir kiçik hükmətdə onun öz qanunları var. Elədir, yəni onların işinə qarışmaq çox çətin olur. Amma belə vəziyyətdə, yəni xanımlarımızın tez bir zamanda ərə verilməsi təkcə o ailənin problemi deyil, ümumi cəmiyyətin problemi. Cəmiyyətin bəli. Bax, psixoloji sarsıntı,
Eğer yaşayırsa, o xanım ne derecede cemiyete gerekli olabilir, ailesine gerekli olabilir, ümumiyyətlə gelecekdə necə ana olabilir? İstəyirəm psixoloji tərəflərdir də danışın. Qızların ərə verilməsi erkən yaş devrində bəzi ailələrdə normal sayılır. Amma heç də belə deyil, çünki bir qız, bir yeniyetmə həm psixoloji, həm fiziki, fizioloji baxımdan buna hazır olmalıdır. Ona görə də ümumiyyətlə, marifləndirici işlər aparmaq lazımdır. İlk növbədə marifləndirmək. Bəli, təbii ki, marifləndirici işlər aparmaq lazımdır. Bunu tək yeniyetmələrlə deyil, hətta valideynlərlə də. Daha çox, bəli, valideynlərlə marifləndirici işlər aparmaq lazımdır ki, onlar erkən yaşda evladlarını cəlb etməsinlər. Aydındır. Düşüncəsi bizim üçün önəmlidir. Biz sadəcə, bax, tamaşaçılarımız indi baxır, mən istəyərdim, Vəfa xanım, bizim çayımız hazırdır. İsti çayımız. Çayımızı olar siz mənə yardım eləyəsiz, çayları tökəsiz, mən sözümü davam etdirim. Bax, bəzən bizim tamaşaçılarımızda da olur. Erkən evliliklə erkən nikahları bir qədər qarışdırırlar. Erkən evlənmək, məsələn, 20-18 yaşında xanımlarımız ərə gedirlər və çox da xoşbəxt ailə qururlar. Söhbət qanunsuz nikahlardan gedir. 18 yaşına çatmayan qızlar. 18 yaşdan sonra bunu qarışdırırlar. Bəli, 18 yaşdan sonra hər bir şəxsin konstitusiya hüququdur. Əlbəttə. Yəni evlənə bilərlər. Məhz kiçik yaşlı qızlarda çanaq orqanları hamiləliyə hazır deyil. Hazır deyil, bütün hamiləliklərdə olan ağırlaşmaları müqayisə eləsək, 18 yaşından kiçik qızlarda biz bu ağırlaşmaları daha çox görürük. Nədir ağırlaşma? Hipertaniyalar olur, eklampsiyalar olur, böyrək yetməzliyi, qaraciyər yetməzliyi, ölü uşağın doğulması, keysəriyyə əməliyyatlarına vacib olaraq keysəriyyə əməliyyatının aparılması və onlar da gələcəkdə həm xanımın, həm də doğulan uşağın səhhətinə təsir edir. Çünki uşaq vaxtından əvvəl doğulur, bəzən onu hiç saxlamaq da mümkün deyil. Qız uşağı özü artıq hazır deyil dünyaya gətirdiyi övladına baxmağa. Bəli, çünki onun özün yaşı azdır. Bəli, özünə qulluq eləyə bilmir. Ən faciəsi də oradır ki, düzdür, biz deyirik ki, indi erkən ailədir, uşaqdır. Əslində, əgər ali təhsil də almasa belə qızlar, onlar məktəbdə əgər onlar təhsil alırlarsa yaxşı. Dahi Cəfər Cəfarının sözü var ki, bir millətin ki anası savadsızdır, o xalqın gözü kordur. Yəni o vacib deyil ki, o getsin müəllimə işləsin, haradasa çalışsın, evdə olsun, amma savadlı olsun ki, o gələcəyə savadlı uşaqlar yetişdirə bilsin. O bizim uşağı necə tərbiyə vermək lazımdır. Yenə də deyirəm ki, amma İzzə xanım, görün, erkən nikaha daxil olan xanımlarımız təhsildən də qalırlar. Onlar uşaqlarına da artıq sağlam tərbiyə verə bilmirlər. Çox cahil böyüdürlər uşağı. Başı qarışır və hətta uşaqlarından normal məşğul ola bilmir. Bəli, psixoloji cəhətdən biz baxanda dəyişə bilmir. Bəli, psixoloji cəhətdən bir müddətdən baxandan sonra hətta həmin erkən yaşda ailə quran xanımlarımız ailədən belə bezir. Çünki gücü çatmır. Yəni, zərif bir xanım ailənin ağır yükünü daşıya bilmir. Tam razı. Yəni, uşağa da baxa bilmir. Suiciddər, depresiyalar, erkən yaşlı evlənmiş insanlarda bu halda xanımlar düzü depresiya və intihar halları olur. Bəzən onlar uşaqlarını baxmırlar, qoyurlar, çıxıb gedirlər. Atırlar, küçəyə atırlar, bəli. Onlar özləri üçün həyat yaşamağa. Ümumiyyətlə, bu çox dərin bir mövzudur. Belə baxanda, bir xanımın problemindən görün, nə qədər problem yarandı. Bəli, necə? Həm ailəyə, həm uşaqlara. Ailəsinə, gələcəyinə. Ümumiyyətlə, bu erkən ailə, ümumiyyətlə, nikah dediyimiz bir şey var ki, nikah. Bu, necə deyim, çox böyük bir fəlsəfi bir mövzudur ki, yəni ki, nikahda gör nələr bir-birinə bağlıdır da. Məsələn, bizim böyük bir faciəmizdir ki, bugün nikahdan kənar uşaqlar dünyaya gətirir qızlar. Deyirəm, bəzi valideynlər evladlarını tez ərə verirlər. 15-14 yaşında qız uşağına məcburən ərə vermək, o bir cinayətdir Allah qarşısında. Elə yaxşı bir məqama gəldik, çatdıq. Milli Məclisin Ailə Qadın Uşaq Məsələləri Komitəsinin sədr müavini Millət Vəkili Jalə Əliyevanın müsahibəsi var indi. Hörmətli tamaşaçılarımız sizə və qonaqlarımıza təqdim edəcəyik. Buna baxaq, sonra söhbətimizi davam etdirək. Düşünürəm ki, həqiqətən də cəmiyyəti narahat edən məsələlərdən biridir. Biz bugün təbii ki, dövlət olaraq, dövlətçilik mexanizmləri prizmasından yanaşaraq, nəyin yaxşı, nəyin pis olduğunu çox yaxşı dərk edərək bir yola çıxmışıq və bunun üçün də gələcəyimizə təmiz, sağlam bir cəmiyyət aparmaq üçün və cəmiyyətin təbii ki, ayrılmaz parçası olan ailələrimizin möhkəmliyini qorumaq üçün əlimizdən gələni edirik dövlət olaraq və
Ali deməli qanunverici orqan olan parlament də eyni zamanda dövlətin bu siyasətinə sadiq qalaraq davamlı olaraq qanunların üzərində işləyir, qanunları təkmilləşdirir. Ötən bir neçə il bundan əvvəl artıq həqiqətən də bölgələrdən, xüsusilə ucqar yerlərdən gələn həyəcan səslərini dinləyərək qanunun sərtləşdirilməsinə qərar verdik və Azərbaycan Respublikasının parlamenti qadını məcburi nikaha cəlb etmə və hələ üstəlik də qadın həddi buluğa çatmayıbsa, 16 və onun altında bir yaşdadırsa, onu nikaha məcbur edən şəxs və şəxslərə fərq etmir. Bu valideyn də ola bilər, bu kənar bir adam da ola bilər. Cinayət məsuliyyəti müəyyənləşdi. Və qadını məcburi nikaha cəlb etmək, məcbur etməyin cəzası 2000-3000 civarında cərimə, azadlıqdan məhrum etmə isə 2 ilə qədər müəyyənləşdi. Əgər qadın həddi buluğa çatmayıbsa, o zaman bu daha da sərtləşir. 3000-dən 4000 manata qədər yüksəlir cərimənin miqdarı, cəzadan məhrum etmə müddəti isə 4 ilə qədər yüksəldilir. Və gözləmək olardı ki, artıq bir, belə deyim ki, bir sakitləşmə, bir daha çox müsbətə doğru addımlar olacaq cəmiyyətdə. Doğrudur, bu da oldu. Deyim ki, bu qanunun tələblərindən irəli gələrək yerli icra orqanlarına, əlaqədar qurumlara müəyyən tapşırıqlar verildi. Yerlərdə nəzarət funksiyası artırıldı. Bugün də bu belə bu şəkildə davam edir. Amma bütün bunlarla bərabər yenə də atanın öz iradəsini nümayiş etdirmə və öz istəyinə görə qızını, evladını qurban vermə kimi hallar səngimədi. Və biz bunu bugün də eşidirik, çox təəssüflər olsun ki, üzülürük. Və bu erkən nikah sadəcə erkən nikahın bağlanmağı ilə bitmir. Böyüməkdə olan bir qızın hələ oturuşmamış deyək ki, zehniyyətinin, mənəviyyatının, fiziologiyasının, sağlamlığının, hüquqlarının tapdalanmasıyla nəticələnir. Bir zamanlar məşhur bir şeir var idi, nə yaxşıdır, nə pisdir. Bax, o nə yaxşıdır, nə pisdini hər gün cəmiyyətə təlqin etmək lazımdır. Burada mediaya, mətbuata böyük bir rol düşür. Bugün biz internet əsrində yaşayırıq, bugün biz virtual məkanda yaşayırıq və hər bir insan istədiyi materialı bir saniyənin içində əldə eləyə bilir. Və o materialların içərisində əlbəttə ki, daha çox maarifləndirici, daha çox sağlam ailələr haqqında söhbət gedərsə, qızlarımızın təhsil almasının nə qədər əhəmiyyətli olduğu haqqında insanımıza, ailələrə tərbiyəvi dərslər keçilərsə, düşünürəm ki, bunu belə deyim ki, bəhrəsini də görmüş olarıq. Unutmayaq ki, bir zamanlar var idi ki, hətta ən ucqar kəndlərimizdə təhsilsiz qıza elçi düşmürdülər, diplomsuz qızı almırdılar. Yəni, bu faktı biz yaşamışıq 30-40 il bundan əvvəl. Və bugün nə baş verir? Bugün biz müstəqil bir ölkədə yaşayırıq, inkişaf etmiş bir ölkədə, gələcəyi olan bir ölkədə yaşayırıq. Və gəlin qızlarımızı şikəst etməyək, gəlin qızlarımıza birinci növbədə təhsil verək. Unutmayaq ki, böyük Zeynalabdin Tağıyev demişkən, təhsilli bir oğlan sadəcə təhsil deməkdir. Təhsilli bir qız isə təhsilli gələcək deməkdir, təhsilli ölkə deməkdir. Unutmayaq ki, həmin qızların sabah ana olmaq funksiyası var, sabah cəmiyyəti maarifləndirmək, cəmiyyətə tərbiyə vermək funksiyası var. Ona görə də onların qarşısında yaşıl işıq yandıraq. Çox dəyərli fikirlər idi əslində və qanunun sərtləşdirilməsi düşünürəm ki, gələcəkdə ailələrə təsir edəcək, bu qanunsuz nikahların qarşısı alınacaq. Xoşbəxt olasan gəlmiş.
Mətbəximizə keçmək istəyirəm, görüm hansı mərhələdədir. Bizdə bugün xatırladım, xurmalı desert hazırlanır, hə, Vəfa xanım? Bəli. Və bilinçik salat olacaq. Tərəzli, şokoladlı desertlər. Xurmaların içliyini doldurmuşuq. Artıq xurmaların içi doldur. Hazırlayırıq yavaş-yavaş. Biraz soyuducuda saxlayıb onları. Şokoladlanandan sonra bunlar soyuducuya qoyulacaq. Bəli, biraz soyuducuda qalır, özünü tutur o bəlkə, yəni əriməsin, hələ yapışır. Salatımıza hələ başlamamısınız? Xeyr, salatımıza birazdan başlayırıq. Evdə bir musiqi sədası gələndə razılaşın ki, ovqat da başqa olur. Həm söhbətimizin bu yerində istərdim ki, Elza xanımın ifasında gözəl bir musiqi səslənsin. Əməkdar artist Elza Seyidcahan həmişə öz şavraq, gözəl sədaları ilə musiqiləri həm səhnələrimizi, həm evlərimizi, həm toy şadlıq məclislərimizi bəzən Elza xanımımız da özü erkən ailə evlilik həyatı qursa da. Yaşamışam o hadisəni, mənə doğmadır bu mövzu. 17-18 yaşım olmamışdı, belə öz planımda var idi ki, yəni, mən 25 yaşında ailə quracaq. Niyə görə? Çünki mən Sultan Hacıbəyev adına Orta İxtisas Musiqi Məktəbində təhsil alırdım. 3-cü kurslaydım. Fikirləşirdim, konservatoriyanın bəstəkarlı fakültəsində qəbul olacaq. Oxuyanda 3-cü kursda mən ailə quracaq. Öz görmüşüm belə idi. Amma gözləmədiyim anda, gözləmədiyim halda, yəni ki, elçilər anamın belə deyilə, saqqızını uğurladılar, mənə ərə verdilər. Amma mən fikirləşdim ki, artıq ailə müqəddəsdir. Dedim, arzulardakı, yəni o arzuydu mənim artıq ailə, evladlarım. Və hətta qapıma gəlirdilər, bizim o vaxt bir konservatoriyada tarzən bir çiçək xanım var idi. Gəlib qapımızı döymüşdü, anamdan Kçırın etüdlarını istəmişdi. Orada da fortepianada məndə Laduxin, bu Salfiyacadan kitablar. Anama demişdi ki, artıq siz Elzanı ələ edib, siz onun kitablarını verin, məndə konservatoriyada lazımdır. Anam da o zaman o kitabları bizə çox baha qiymətə alırdı. Sumqayıtda qalmağımıza baxmayaraq, gəlirdi təranə not mağazasından alırdı. Anam kitabları vermişdi, ağlamışdı. Çox özündən getmişdi ki, mənim qızımın arzuları var idi. Konservatoriya getməlidir, bu ailə qurduq. Əlbəttə, mövzu çox genişdir və müxtəlif aspektlərdən problem yarada bilir. Sevinç xanım, tutaq ki, qız, kiçik yaşlı qız həyat qurdu, ərə getdi. Onun dünyaya gətirdiyi körpə necə? Əlbəttə ki, dünyaya gətirdiyi körpə birinci ilk kömək, yardım, qulluq, yetkinlik yaşına çatmış qızlardakı kimi olmur. Çünki ana özü kiçikdir, körpədə ananın özünə qulluq lazımdır. Və həmçinin onun fiziki inkişafı, fiziyoloji inkişafı, qeyd etdiyim kimi, belə anaların daha çox erkən doğumları olur. Uşaqlar 9 ay çatmamış, erkən doğulur. Bəzən ölü uşaqlar doğulur. Özü erkən ərə getdiyi kimi uşaq da erkən doğulur. Və uşağa qulluq da normada olmur. Uşaqlar sağlam dünyaya gəlirmi? Bəzi halda sağlam dünyaya gələ bilər, amma həmin o fiziyoloji olaraq sağlam dünyaya gələn uşağın gələcəkdə psixoloji olaraq sağlam yetişməsi də çox böyük sual altındadır. Onların təhsil hüququndan məhrum olurlar. Hətta hara qonaq getmək, paltar hansını geymək, nə yemək, nə pişirmək belə hüquqları yoxdur. Bunu böyüklər evdə seçir. Hətta öz valideynlərin evinə normal gedib valideynlərini ziyarət edə bilmirlər. Ona görə də erkən evlilik şəxsiyyət olaraq qadının, qızın yetişməsinin qarşısını alır və bu, böyük bir problemdir. Bəzən hətta cəmiyyətimizdə digər qurumlara da problem yaradır. Deyək ki, qanunsuz formada yaşayan ailələr sabah uşaq dünyaya gəlir. Uşaqların sənədləşməsi məsələləri və harasa müraciət etmək, bu da problem yaradır. Çünki nikah yoxdur. Qanunsuz yaşayır bu ailələr. Yəni, bu da problem yaradır. Boşanma hallarının sayı çox olur. Məsuliyyətdən insanlar qaçırdır. Sonra da öz hüquqlarını bilmir. Oğlanlar bəzən yarımçıq qoyub digər ailələrin yanına gedə bilirlər. Bütün bunlar yenə hər tərəfli problem yaradır və bütün bunların qarşısını almaq üçün sözsüz ki, bizim rəsmi qurumlar tərəfindən, xüsusilə də Daxili İşlər Nazirliyi tərəfindən əməli tədbirlər, profilaktik tədbirlər həyata keçirilir ki, növbəti müsahibəni təqdim eləmək istəyirəm. Bakı Şəhər Baş Polis İdarəsinin əməkdaşı, polis polkovnik leytinantı Kəmalə xanım Ələkbərova müsahibə verib bizə. Gəlin, dinləyək. Bugün Daxili İşlər Orqanlarının aidiyyəti xidmət əməkdaşlarının əsas vəzifəsi odur ki, baş verə biləcək hadisələrin qarşısının alınması məqsədi ilə mütəmadi olaraq bu profilaktik tədbirlər daha çox qabaqlayıcı xarakter daşıyır. Bu məqsədlə də biz nəinki təhsil müəssisələrində müxtəlif əmək kollektivlərində də ən çox da burada valideynlərlə görüşlər təşkil edirik. Çünki bilirsiniz, erkən nikaha cəlb olunmasının birinci səbəbkarı təbii ki, valideynlər olurlar. Bəzən valideynlər
qızlarının erkən nikahı cəlb etməklə özlərinin yükünün azalması kimi hesab edirlər və yaxud da ailənin maddi sıxıntılar olması səbəbindən evlatlarını nikaha cəlb etməyə çalışırlar. Ötən mövsümdə bir icraatma material daxil olmuşdu. Deməli, hər bir az yaşlı orta məktəb şagirdi erkən nikaha cəlb edilməsi ilə bağlı Daxili İşlər Nazirliyinin saytına müraciət etmişdi və o təhsil almaq istədiyini bildirməklə ona kömək olunmasını xahiş etmişdi. Bu məqsədlə də təbii dərhal biz bu həssas konum olduğundan birbaşa həmin təhsil müəssisəsinə getdik və orada müvafiq araşdırmalar apardıq. Həmin şagirdin valideynləri ilə görüşdük və ona hüquq və vəzifələri izah olunmaqla təbii qızın erkən nikaha cəlb olunmasının qarşısını aldıq. Və mən çox sevinirəm ki, təhsil başlayan zaman həmin qız zəng etmiş və mənə bildirmişdir ki, mən artıq universitetə daxil olmuşam, birinci kurs tələbəsiyim. Bax, bu bizim apardığımız profilaktik işlərin bir nəticəsi olduğundan biz bu sahədə gördüyümüz işlərimizin daha da keyfiyyətli aparılmasına çalışırıq. Amma ailədə görəsən o qızın necə münasibət olub, o da var. Bəli. Üstün açı baxdı. Zorakılığa məruz qalır. Bugün bizim vəzifəmiz bu cür halların qarşısını almaqdır. Bunun üçün də mütəmadi olaraq tədbirlərimiz davam etdirilir. Məsələn, yaxın günlərdə biz bu tədbirlərdən birini paytaxtda təhsil məsələlərinin birində keçirdik. Bizim üçün bir maraqlı hal oldu ki, orada hətta bir gənc qızın özünü tam səmimiyyətlə cəsarət tapıb özündə bunu etiraf etməsi ki, mən erkən nikahın qurbanı olmuşam, ancaq artıq mən yeni həyatıma davam edirəm, artıq yenidən təhsil almağa gəldim və həyatımı yenidən qurmağa çalışıram. Bu, onun özündə cəsarət tapması özü bir irəliləyişdir. Təbii, bu da bizim apardığımız profilaktik işlərin bir nəticəsi kimi nümunə göstərmək olar. Artıq insanlar demək olar ki, öz hüquq vəzifələrini daha düzgün başa düşdüyündən, hüquqi tərəfdən maarifləndirildiyindən son zamanlarda erkən nikahların sayının azalmasını qeyd etsək, əlbəttə ki, bu daha düzgün olardı. Çünki artıq insanlar özləri də dərk etməyə başlamışlar ki, yəni erkən nikah sadəcə bizim az yaşlı qızlarımıza acı bir həyat bəxş etmiş olacaqdır. Birinci, onların həmi fiziki, mənəvi istismarı, eyni zamanda təhsildən yayılması və bu da bizim gələcəyimizin bir sual altında qoymasına gətirib çıxara bilir. Bu işdə maarifləndirmənin rolu çox böyükdür. Sizin də iki evladınız var. Bəli. Siz oğlunuza 15 yaşında qız alardınız. Mən erkən nikaha girmişəm, ancaq öz təcrübəmə istinadən deyə bilərəm ki, erkən nikah yaxşı şey deyil. Sağlam həyat naminə erkən nikaha yox deyə. Qızlarınızı oxudun ki, sabah qızlarınız əziyyət çəkməsin. Ailələrin çox qismi dağıldıqdan sonra hətta məhkəmələrə müraciət edəndə statistika göstərir ki, yola getmədik, anlaşılmadı, xasiyyətimiz üst-üstə düşmədi, yəni sevgisiz, anlayışıqsız olan ailələr daha çox dağılır. Bəli. Təsəvvür eləyək ki, 15-14 yaşında kiçik qızcığazı ailə qurmağa təhrik eləyirlər və ondan məhəbbət diləyirlər. Hansı oğlanı sevə biləcək bu 14 yaşında qız? Hansı bir kişiyə münasibət? Ona iş tələb edirlər ki, evi yığışdırmalısan, yəni yemək hazırlamalısan, ailələrin dağılmasına səbəb olur. Bəli, təbii ki. 14 yaşında qız uşağından sevgi necə tələb etmək olar? Hələ ki, onun özünə sevgi, nəvaziş göstərmək lazımdır. Nəinki ondan onu istəmək. İstəmək. Ona hələ o qız öz gəlinciyinə məhəbbət verməlidir? Ona deyirlər ki, sən böyük bir ailəyə məhəbbət yox, qayğı göstərməlisən. Ona görə də bu hallar aradan götürmədikdə müəyyən müddətdən sonra həmin erkən yaşda xanımlar depressiyalara düşürlər, sözlərini deyə bilmirlər, ondan sonra çıxış yolunu ancaq intihar hallarında görürlər və yaxud da ki, intihar halları olmasa da müəyyən travmalar yaşayırlar. Son zamanlar evdən qaçan gəlinlər. Bəli, müəyyən travmalar yaşayırlar, bu travmalar şuur altına düşür və psixoloqa müraciət olunmadıqda və bu problemlər həll olunmadıqdan sonra daha da ağır nəticələri gətirib çıxarır. Bax, bizim pedagoji kollecdə təhsil alan qızlarımız var, çox fərqli düşüncələri var. Biz də elə onlara müraciət elədik, görək
həyata baxışları necədir? Erkən evliliyə, erkən nikahlara münasibət necədir? Onların da fərqli yanaşması oldu. İzləyək, Nali sonra söhbətimizə davam edək. Sücətə baxmamışdan öncə sizin də iki evladınız var. Bəli. Siz oğlunuza 15 yaşında qız alardınız. 15 yaşında, əslində mən çalışaram ki, oğlanlarım təhsilli xanımlarla ailə qursunlar. Çünki, təbii ki, öz kariyerlarını qursunlar. Amma təhsil almaq üçün müddət lazımdır, vaxt lazımdır. 15-16 yaşında xanımlarımız inanmıram ki, hər hansı bir işin ucundan yapışmış olsun, təhsil almış olsun. Bəli, burada biz sağlam ailədən danışa bilmərik. Həm də xanımlar. Şəxsiyyət kimi də formalaşmış. İndiki zamanda həm də xanımlarımız iqtisadi tərəfdən də ailələrə kömək eləmək istəyirlər. Əgər sən bir işlə məşğul ola bilmirsənsə, oxumamısansa, necə ailəyə kömək eləyə bilərsən? Yəni, hər bir halda təhsilli xanımlarımız daha yaxşı ailə qura bilirlər, daha nümunəvi ola bilirlər. İnşallah, siz gözəl qaynana olarsınız. İnşallah, təşəkkür edirəm. Çox sağ olun. Siz də sağ olun. Gəlin, izləyək kollecimizin xanımları necə düşünür, sonra söhbətimizə qayıdaq. Erkən nikahlara fikrim mənfidir əlbəttə ki, hər kəsin olduğu kimi. Ən çox da ucqar rayonlarda qızlarını maddiyyətlə bağlı olaraq qızlarını erkən nikaha çəkirlər. Onlar da təhsil almaq istəyirlər hər bir gənclər kimi. Erkən nikahlara münasibətim olduqca pisdir. Çünki şəxsiyyətin formalaşması hələ erkən yaşlarında olmur. Məncə, qadınlarımız 25 yaşına qədər evlənməsələr daha yaxşı olardı. Çünki 25 yaşında artıq nə istədiklərini bilirlər, dünya görüşləri daha çox olur. Erkən nikahın mənfi cəhəti ondan ibarət ki, artıq sən özün uşaq olmuş olursan və nikah qurursan, öz övladın olur, yəni uşaq yaşda həm düzgün övlad tərbiyə edə bilmirsən. Mən erkən nikaha girmişəm, ancaq öz təcrübəmə istinadan deyə bilərəm ki, erkən nikah yaxşı şey deyil. Özümü təcrübəmdən deyirəm ki, yəni mən uşaq ola-ola uşaqlarımı da özümdən bəhəm. Bağlı, yəni fikirlərini daha çox böyüyəndə verməlidirlər ki, erkən yaşda yox, yaşın çatdığında özü tam o nikaha hazır hiss etdiyində evlənməlisən. Ona qədər, məsələn, oxumalısan, ayaqlar üstə durmalısan, öz işini qurmalısan. Heç yaxşı baxmıram, çünki hər bir qadın, hər bir qız öz ayaqların üstə durmalıdır. Heç kəsə möhtac olmalı deyil. Ailələr də fikir verməlidirlər buna ki, 18 yaşdan yuxarı getməlidir. Çünki bəzi problemlər də ola bilər. Bir qadın özünə güvənirsə, güvənib getməlidir. Məsəl üçün, gedib sonra peşman olub qayıtmalı deyil. Elə bir şeylər bilirsiniz ki, bizdə çox olur. Mən də yaxşı baxmıram, çünki 18 yaşa qədər ən əsas təhsil lazımdır hər bir qadına, təhsilli olmalıdır. Mən özümdə evliyəm, amma yaşımda da. 18 yaşdan sonra normaldır. Tələbələrdə belə hallar olur. Yaxınlaşırlar, bir müəllim olaraq hətta yanaşırlar, deyirlər ki, ailədə belə bir problemimiz var. Məni tez kiməsə ərə vermək istəyirlər. Mən bununla deməli razı deyiləm, xahiş edirəm mənə kömək edəsiniz. Və bir müəllim olaraq biz onlarla söhbət aparırıq. Şəxsən mən elə bir hadisələr olub danışmışam. Başa salmışam, izah etmişəm, hətta valideyni belə çağırmışam, valideynlə də söhbət aparmışam ki, yəni ki, siz səhv atmaq istəyirsiniz, gəlin bu fikrinizdən siz daşının, çünki bu qızın hələ gələcəyi var, bu hələ tələbədir, oxumaq istəyir, 16-17 yaşında nikaha girmək qəti şəkildə nə qanun icazə verir, nə də bizim cəmiyyətimiz buna bəli hazır deyir, qız kimi də bunların orqanizmi hələ tam yetişməyib, formalaşmayıb. Və onun hansı fəsadları ola bilər? Bunlar, bilirsiniz, bəzən ailələrdə bu savadsızlıqdan irəli gəlir və yaxud da ki, az təminatlı ailələrdə bunda çıxış yolu görürlər ki, qız övladı, mən bunu kiməsə verim və bundan can qurtulum. Bunlar hamısı yanlış fikirlərdir. Ancaq mən statistik məlumatı onu deyə bilərəm ki, hal-hazırda elə nikahların sayı azalıb. Çünki, bəli, bizdə qanun ona mütəmadi olaraq nəzarətdədir. Hətta valideynlər belə, əgər övladları erkən yaşda nikaha daxil olurlarsa, valideynlər də buna görə məsuliyyət daşıyır. Ona görə də bu, belə halların qarşısını alıb və əlbəttə ki, ən vacibi marifləndirici söhbətlər. Belə məlum olur ki, bizim xanımlarımız fərqli düşünürlər və hər kəs yenə də həyatda nəyəsə nail olmaq istəyir.
hər hansı bir təhsillə bağlı, işlə bağlı kariyera qurmaq istəyir və bu da çox yaxşı bir nümunədir. Və proqramımızın artıq sonuna yaxınlaşırıq və mən istəyərdim ki, xanımlarımız burada əyləşən hər bir xanımımızın ailəsi var və qazandığı uğurlar, nailiyyətlər var həyatda. Son söz olaraq, xanımlarımıza, analarımıza, nənələrimizə güclə öz evladlarını ərə verməyə çalışan insanlara bir tövsiyə xarakterli fikirlərinizi eşitmək istəyirəm. Mən bir kəlmə demək istəyirəm, Nailə xanım. Sağlam həyat naminə erkən nigaha yox deyək. Yaxşı şuardır. Bəli. Elə bunun şuar şəklində, bax, belə də təbliğ etmək olar. Oğlan övladlarınızı sevirsinizsə, oğlan övladlarınızı təhsilli, savadlı, öz ayağı üstündə dura bilən, şəxsiyyət kimi formalaşmış bir xanımla evləndirin. Çünki gələcəkdə həmin o oxumamış, erkən yaşında evləndirilmiş qız uşağı gələcəkdə depressiyalara düşəcək, gələcəkdə problemlər yaşayacaq, sağlamlıq problemləri olacaq və bu da sizin oğlunuzun həyatını, əlbəttə ki, həyatına mənfi təsir göstərəcək həm də qız analarına, qızlarınızı oxudun ki, sabah qızlarınız əziyyət çəkməsin. Təşəkkür edirik, İnci xanım. Bu güzəl, ailə gözəldir, vaxtında və sağlam təməllər sağlam üzərində. Təməllər üzərində. Vəfa xanım, yəqin ki, işimizi bitirmişik. Bəli, biz son də yekunlaşdırmışıq. Mövzumuzla bağlı son söz sizdən də eşitmək istəyirik. Bəlkə bir tövsiyə xarakterli. Hə, siz də evlad arasınız. Böyüklər olan yerdə mən elə bilirəm ki, mənə söz düşmək biraz. Amma fikirləriniz maraqlıdır. Mən də buradakı xanımların hamısının sözlərinə qoşuluram. Yəni, onların fikirləri ilə razıyam tamamilə. Razısınız. Bəli. Nəyə razısınız? Ona razıyam ki, erkən evliliyə yox deyirəm. Yox deyirsiniz. Hamımız şuar şəklində erkən nikahlara yox deyirik. Bizim artıq şokoladlı. Çox kurmalı, tərəzimiz hazırdır, kurmalı, çox sevindim. Və yəqin ki, blinçik. Kameramanlarımız bunu nümayiş elətdirə bilirlər. Yəni, xanım, blinçik salatıdır. Çox sevirəm, mən sevdiyim salatlar oldu xanımın əllərinə sağlıq. Toyuq filesi. Toyuq filesidir, qaynadılmış yer köküdür, yumurtadır. Üzərinə də holland bindiri. Bax, elə belə tort şəklində eləyirik. Bunu sonra süfrəyə kəsib. Bunu rulet formasında da eləyirlər. Onda elə daha rahat, daha rahat olur. Ama belə də Amma görüntüsü gözlərdir. Amma belə görüntüsü torf kimi belə görünəndə daha başqa. Bax belə, evimizdə toplaşdıq, sözlü söhbətdə oldu evimiz. Amma yenə də hər nə varsa evimizdə həmişə çalışırıq ki, əmin aman olsun, təhlükəsiz olsun, xoş sədası gəlsin evimizdən hər bir məsələnin. Və sadəcə bir düşüncədə oluruq hər zaman. Elə tövsiyə də olaraq hər bir